Salam uşaqlar, bu gün biz sizinlə 4 imtahan məcəlləsinin hazırladığı 6-cı sinif deyim coğrafiya test tapşırığını edəcək. Bugünkü bölməmiz 4, variant A. Yəni ilk sualdan başlayaq. Birinci sualda deyilir. Yüksəklik artdıqca havanın temperaturu necə dəyişir? Bəli, uşaqlar doğru deyirsiniz. Hər kilometrdə 6 dərəcə azalır. Deməli uşaqlar, birincidə bizim doğru cavabımız oldu B variantı. Keçənin ikinci çarşımı. Sıxıma görə atmosferin qaz tərkibini rəqəmlərə müvafiq olaraq qeyd edin. Uşaqlar, 0,3% bildiyimiz kimi karbondur. Daha sonra 78% azotdur. 20,8% isə oksigendir. Deməli, uşaqlar, bizim doğru cavabımız oldu burada D variantı. Keçən üçün çalışmaya. Buludun əmələ gəlmə səbəbi. Küləyin sürəti. Xeyr, uşaqlar, buludun əmələ gəlmə səbəbi burada C variantıdır. Havadakı su damcılarının toplanması. Keçən dördüncü çalışmaya. Buludlardan birbaşa düşən yağıntı formaları hansılardır? Bəli, yağış, qar, dolu. Buluddan tökülməyən yağıntı növləri hansılardır? Şeh və qrov. Külək nədir? Bəli, uşaqlar, doğru deyirsiniz. Havanın üfüqi istiqamətdə yer değişməsi. 6-da doğru cavab A variantıdır. 7-ci, havanın iqlimdən əsas fərqi nədir? Bəli, uşaqlar, doğru deyirsiniz. Hava tezliyi iqlimisə uzun dövrlər boyu dəyişir. 8-a baxalım. Atmosferin əhəmiyyətli cəhətləri hansılardır? Suxurların növbələşməsini təmin edir. Yer səthini meteoritlərdən qoruyur. Qısaca gələn cavabları oxuyaq. 8-də doğru cavablarımız oldu 2, 3 və 5. 2. Yer səthindəki meteoritlərdən qoruyur. Səs və radio dalğaların yayılmasına şərait yaradır və ultrabənövşə şüaları əks etdirir. Keçən 9-a daimi küləklərə aiddir. Doğru deyirsiniz, daimi küləklər passat, qərb küləkləri və passat qərb küləkləri və cənub şərqi küləklərdir. 10-cuya keçək. Uyğunluğu müəyyən edin. Troposfer və hidrosfer. Yəni, stratosfer. Bir uşaqlar, bizim doğru cavablarımız olur. B, C, B, C və D. İki isə uşaqlar, cavabları axırda oxuyacaq. A və Y. Gəl uşaqlar cavabları oxuyaq. Troposferə aid olanlar atmosferin ən aşağı qatıdır. İnsanlar və bitki aləmi bu qatdadır. Yəni, ən uca zirvəsi bu qatdadır. Yəni, canlılığıma. Burada hava seyrəkdir. Bu troposferə, stratosferə aiddir. Ozon qatı bura deyiləşir, bu da stratosferə aiddir. Uşaqlar, əgər bu video sizin çox maraqlı olursa və sizcə, o sıra bildirsə, bu videonu dəyəndirməyin. Daha çox maraqlı olursa və sizcə, maraqlandıra bildirsə, bu kimi labunə olmaq unutmayın. Gələn dərslərdə görüşürüz.